Azər müəllim, bugün Ermənistanda hərbi siyasi çevrə arasında bir qarşı durma var. Paşinyan qeyd edir ki, biz sülh istəyirik, amma Ermənistan Müdafiə Nazirində vəziyyət tamamilə başqadır və Müdafiə Naziri Fransadan silah istəyir. Bir məsələ öyrənmək istəyərdik. Ermənistanda bəzi müxalif qüvvələr, Milli Məclisin üzvləri və mətbuatı xüsusən yazır ki, məhz ölkədə, Ermənistanda səfərbərlik elan olunmalıdır və Ermənistan dırnaqarası Artsaxın yanında olsa biz qalib gələ bilərik. Sizcə bu eskalasiya təhlükəsi nədən irəli gəlir? Bununla bağlı İrəvan, eyni zamanda Xankəndi nə istəyir? Və bunun bir nəticəsi olacaq mı sizcə? Ümumiyyətlə, o bizdə bir deyim var, deyir, o cəhənnəmə gedən özünü yoldaş axtarır. Yəni, bu günlərim Ermənistanın və hansı ki, bütün bu fikirlərin hamısı çıxır separatçı rejimdən, Qarabağda yerləşən və burada da ən başda gələn adlardan biri də Ruben Vardanyandır. Sadəcə olaraq dünyanın bu günlərin baxışçısı var, hansı ki sırf separatçı rejimin, o da Qarabağda yerləşən, yəni bütün hamını buna aid etmək olmaz. Qarabağın özündə konkret 3 istiqamətdə bölünmüş bir insanları görə bilərik. Bunların birincisi Vardanyan və onun ətrafında olan separatçı fikrinə yaşayanlar, hansı ki revanşist fikirlərlə yaşayırlar. İkinci tərəfi müəyyən dərəcədə bu proseslə razılaşmayıb gelmək istəyənlər. Üçüncü tərəfi də ki, Azərbaycanın tərkibində qalıb normal həyatını davam etdirmək istəyənlər var. Sadəcə biz bunu artıq son, hansı ki bu baş verən təxribatdan öncə də artıq biz nəyi müşahidə edirdik? Ermənistan, Qarabağda yaşayan ermənilərin sərbəst şəkildə həmin o sərhəd buraxış məntəqəsindən keçməsini, gəlməsini müşahidə edirdik. Və hansı ki, bu artıq intensiv şəkil almağa başladı, daha rahat bir prosesə başladı, biz bu təxribatı müşahidə elədik. Və bu da o deməkdir ki, Ermənistanın bu günlərim, o separatçı rejimin Ermənistanda da belə bir özünə yaxın insanları cəlb eləməklə, hansı ki bu günlərim bütün dünya görür ki, ancaq bu separatçıların bu yöndə düşüncəsi var və bunların çalışdığı odur ki, bu əhatəni daha da genişləndirsinlər və Ermənistan cəmiyyətini də buna qatsınlar və bu özlərinin daha böyük kütlə olduğunu dünyaya göstərsinlər. Əlbəttə, bu olmayacaq. Çünki bundan qabaq biz Ermənistan cəmiyyətində dəfələrlə görmüşdük ki, hansı ki o əsgər anaları var idi, onlar etiraz edirdilər öz övladlarının Qarabağda xidmət etməsinə. Yəni, separatçı rejimin və ələxüsusdə Ruben Vardanyanın bugünkü gün baş planından biri budur. Əlbəttə ki, nəticəsi qalacaq. İndi o çağırış eləyir ki, səfərbərlik olunsun. Müharibə dövründə də səfərbərlik olunmuşdu. Və deyərdim ki, yetərincə də silah-sursat texnikaları var idi. Nəsə əldə elədilər, nəticə oldu, xeyr. Sadəcə olaraq, bilirsiniz, biz bundan qabaq ki, ümumi işə baxanda, bundan qabaq aprel hadisələri olsun, istər Naxçıvanda günlük əməliyyatı olsun. Yəni, bütün məsələlərlə baxanda düzdür, sülh tərəfindən hansı ki vasitəsilər vardı, özlərini xoş niyyətli göstərmək istəyirdilər. Ancaq həmin o hadisələr baş verəndən sonra biz Ermənistana daha çox silahların verilməsini gördük və hansı ki beynəlxalq standart var bir dövlətin özünün silahlanması ilə bağlı, Ermənistan onu bəlkə də 5 dəfə artıq həmin o qoyulmuş limiti keçmişdi. Biz müharibədə də bunu gördük. 2 milyon əhalisi olan bir dövlətin bu qədər silah-sursat alması nə dərəcədə məntiqə uyğun idi və verilən bütün silah-sursat da hamısı böyük bir hissəsi sıradan çıxarıldı və indi nəhayət ki, bu ölmüş ordunu yenidən diriltmək üçün, dirçəltmək üçün maksimum şəkildə çalışırlar.